Əlbəttə ki, haqlısınız ki, belə görüşlər müəyyən mənada Azərbaycandakı bu avtoritar, tək adam hakimiyyətinin 30 il müstəqil Azərbaycanda, bütövlükdə 50 ildən artıq Azərbaycanda davam edən bu tək adam, tək ailə hakimiyyətinə müəyyən bir nəfəslik verir. Əlbəttə ki, bu faktdır. Baxmayaraq ki, onun izahatları var ki, bu Petersburg Dialog Summiti 15-cisi keçirilir. Almanya bu işə çox önəm verir. Ümumiyyətlə, bu iqlim dəyişikliyi ilə bağlı mübarizədə Almanya öncül dövlətlərdən biridir. Çox böyük vəsait ayrılırlar. Nəinki özlərində yeni bərpa olunan enerjiyə keçirlər və bu, məsələn, 2030-cu ildə Almaniyanın hədəfi 80%-ə qədər ölkəni bərpa olunan enerji ilə təmin eləməkdir. Çox böyük ambisiyalı hədəfdir. Həm də bütün dünya üzrə, həm də o bərpa olunan enerjinin təmin olunması, layihələrini maliyyələşdirirlər. 6 milyard avroya qədər pul ayırırlar bu məqsədlə və o cümlədən mütəmadi olaraq həmin bu dialoq sammitini keçirdirlər və həmin o COP-lara, yəni BMT-nin iqlim dəyişikliyi sammitlərinə kim ev sahibliyi eləyəcəksə, o da ora dəvət olunur. Yəni birinci bunu aydınlıq gətirək ki, bu institusional bir işdir. Yəni İlham Əliyev ora şəxsən yox, COP29-un ev sahibi kimi dəvət olunub. Necə ki, bundan əvvəlki həmin o dialoqda, demək, Birləşmiş Ərəb Əmirliyinin rəhbərliyi dəvət olunmuşdu. Çünki bundan əvvəl COP Dubayda keçirilmişdi. Beləliklə, bu birincisi bu institusional məsələdir, iqlim dəyişikliyi ilə bağlıdır. Amma haqlısınız ki, bunların hamısı müəyyən mənada, belə deyək, həmin bu tək adam hakimiyyətinin suyun üzündə qalmağa kömək edir. 4 il bu Birləşməyən Dövlətlər, Qoşulmayanlar Hərəkatının sədrliyinin təbliğatını apardı İlham Əliyev. Yeri gəlmişkən Almaniyada da bundan danışırdı. Hərçənd ki, Almaniya və Avropa auditoriyasını qətiyyən maraqlandırmır. Görünür ki, bu bilir ki, onsuz da dünya mediası onu işıqlandırmayacaq. Əsasən Azərbaycandan özü ilə apardığı jurnalistlər üçün danışır bunu. Deməli, 4 il Azərbaycan xalqının başı bununla qatıldı. Axırda nə oldu? Çoxsaylı tədbirlər filan təsməkan və məlum oldu ki, 80 ölkədə kömək eləmişik. Nəyə görə? Azərbaycan hakimiyyəti öz PR-ını aparsın. Əslində Azərbaycan hakimiyyəti təklənir, təcrid olunur. Amma məhz həmin o qoşulmayanlar hərəkatına, sədrliyinə, nə bilim, Konqo kimi ölkələrdən, Cibuti kimi ölkələrdən özünə dost tutmaqla, Kuba kimi ölkələrdən özünə dost tutmaqla, onlara pul xərcləməklə o təklənməni aradan götürür. Amma təkcə bu deyil də, imkan düşəndə Avropa ilə də eyni şeyləri edirlər. Baxın, bir müddət Avropa oyunlarına böyük pullar xərclədilər. Yadınızdadır. Nəyə lazım idi bu? İndi baxın, İlham Əliyev hər iki çıxışının birində Avropanı İslamofobiyada, nə bilim, Azərbaycanofobiyada ittiham eləyir, ermənipərəst adlandırır. Adama deyərlər ki, yaxşı bu ermənipərəstdir, İslamofobdur, Azərbaycanofobdur. Niyə görə 8 milyard Azərbaycan xalqının pulunu həmin o Avropa oyunlarına xərclədin? Onu sən mi elə sən ki elədin? Eyni zamanda Avropanın ayrı-ayrı şəhərlərində o abadlıq işləri, o muzey qalmadı, qəsr qalmadı, park qalmadı, hamısını abadlaşdırdınız. Heydər Əliyev fondunun adı ilə, müxtəlif dövlət strukturlarının adı ilə. Deməli, bunların hamısı o təcridin olmaması üçün istifadə olunurdu. İndi də düşünüblər ki, aha, bu COP29 yaxşı fürsətdir bizə. Əlbəttə ki, dünya buna o barədə də vaxtilə danışmışıq. İndi iş elə gətirdi ki, Ermənistanın da imkanı yox idi o COP29-a rəhbərlik eləsin. Rusiya da Avropa ölkələrini veto eləmişdi. İş gəlib çıxdı ki, Azərbaycanın üzərinə gəlir və mane olmadılar ki, böyük xərcdir həm də COP29. Qoy Azərbaycan çəksin də bu xərci. Amma Azərbaycan hakimiyyəti buna təcriddən çıxma vasitəsi kimi baxır ki, COP deməli 29 imkan yaradacaq ki, bura çoxlu siyasətçilər gələcək, media gələcək, Azərbaycanın güclü əlaqələri olması, güya nə bilim böyük bir lider dövlət olması ilə bağlı İlham Əliyev təbliğat aparacaq. Və o cümlədən indi xeyrini müəyyən mənada görür də, Almaniya bu dəfəki səfəri birbaşa həmin o COP29-a hazırlıq işləri ilə bağlı məsələlərdir. Bunu izah elədim ki, mən belə tədbirlərdən istifadə eləyir. Amma bəs dünya birliyi bu qədər mi sadəlövdür ki, imkan yaradır ki, deməli, həm bu COP29 kimi tədbirlərdən İlham Əliyev istifadə eləsin. Həm ümumiyyətlə Almaniya axı bu COP29-dan əvvəl də Münhenə dəvət eləmişdi Almaniya kansleri Scholz İlham Əliyevi. Ümumiyyətlə, deməli, bir maraqlı bir oyun görünür də Avropa siyasətində. Sanki, yəqin o filmlərdə görmüsünüz o yaxşı müstəntiq və pis müstəntiq oyunu kimi bir oyun qurublar. Demək, Qərb
institutları arasında sanki Azərbaycana münasibətdə bir əmək bölgüsü var. Baxın, deməli, Fransa bir mənalı şəkildə Ermənistanla dostluq eləyib, regionda Ermənistanın hamisi Rusiyanın yerini doldurmaq və beləliklə Ermənistanın qorxmadan Rusiyanın zontikinin altından çıxmağı və qərbə doğru getməsini təşviq eləmək işi ilə məşğuldur və deməli Ermənistanı bir mənalı müdafiə edir. Fransa bu işi götürüb üzərinə. Avropa İttifaqı və ABŞ deməli həm bir tərəfdən Azərbaycan hakimiyyətində Ermənistanı da sıxırlar ki, sülh üçün dialoqa gəlməlisiniz, mütləq sülh olmalıdır. Eyni zamanda Azərbaycan hakimiyyətindən demokratiya da tələb edirlər və ona görə müəyyən bir gərginlik yaşanır Avropa İttifaqı və ABŞ-la Azərbaycan hakimiyyətinin arasında. Bu arada deməli Almaniyanın kansleri sanki o Qərblə Azərbaycan arasında o ehtiyat qapı funksiyasını yerinə yetirir ki, demək Azərbaycan tam olaraq qırılmasın Qərbdən. Baxın, məhz onun sayəsində Almaniya kanslerinin təkidi ilə uzun aylardan sonra Münhendə deməli yenidən görüşdülər Azərbaycanın və Ermənistanın dövlət başçıları və sülh platformasına yenidən qayıdası oldu Azərbaycan. O Brüssel platformasından çıxmışdı, Washington platformasından çıxmışdı. Məhz Almaniya kansleri üzərinə götürüb ki, deməli o Azərbaycanın bütövlükdə qərbin cazibə dairəsindən tamam aralanmasına, qopmasına imkan verməsin. O da o funksiyanı yerinə yetirib və onun sayəsində o qırılmır Azərbaycandan. Deməli, Azərbaycanı təzədən de facto Brüssel prosesinə qaytarırlar. O prosesin adı Brüssel prosesidir. Onun harda keçirilsin, Münhendə keçirilsin, Sabah Qazaxıstanda keçirilsin. Əsas odur ki, Rusiyanın himayəsindən kənar Azərbaycanla Ermənistan sülh sazişi imzalasın. Bax, məsələnin mahiyyəti budur. Ona görə də biz burada bilməliyik ki, Almaniyanın kansleri şəxsən üzərinə hansı rolu götürüb. Onun rolu Azərbaycan hakimiyyətinin tamamilə qərbdən qopmasının, həmin o biraz əvvəl danışırdıq, tam Belaruslaşmasının qarşısını almaqdır. O orada sanki həmişə bir kritik bir qapı saxlayıb ki, hər zaman Azərbaycan hakimiyyəti o qapıdan istifadə edə bilər ki, tamamilə qopmasın. Məhz burada Azərbaycan hakimiyyəti bundan faydalanır mı? Əlbəttə faydalanır. Yeri gəlmişkən o barədə danışmamışdan qısaca bir məlumat vermək istəyirəm. Ümid edirəm ki, yəqin bizim izləyicilərimiz İmkan tapıb baxacaqlar. Çox maraqlı oldu ki, Scholz'la görüşdən sonra mətbuata imkan yaratdılar ki, heç olmasa 4 sual verilsin. Və o 4 sual İlham Əliyevin özü ilə buradan apardığı Azərtaç müxbiri, hansı ki, Almaniyanın kanslerinə Almaniyadakı islamofobiya ilə bağlı sual verirdi. Və yaxşı ki, bunlara dünya baxmır, Avropa baxmır, yoxsa bizim nə gündə olduğumuzu görərlər əlbəttə ki. Onu kənara qoysa, o bunların deməli ev tapışırığı idi öz aləmlərində. Amma yerdə qalan suallarda Azərbaycanda insan haqlarından söhbət gedirdi. Və çox yaxşı bir hal oldu ki, hətta Scholz da, niyə hətta deyirəm, o da demokratdır. Onun demokratik olduğunu şübhə altına almıram. Amma dediyim kimi də onun vəzifəsi Azərbaycan hakimiyyətinin İlham Əliyevin şəxsən qərbdən tamamilə qopmasının qarşısını almaqdır. Amma buna baxmayaraq qiymətini vermək lazımdır adamın. Deməli, mətbuat konfransının əvvəlində də vurğuladı ki, biz Azərbaycanda insan hüquqları ilə bağlı, azad mətbuatın fəaliyyəti ilə bağlı, ümumiyyətlə, fundamental azadlıqlarla bağlı müzakirə apardıq. Azərbaycanın dövlət başçısı ilə bunu bəribaşdan da dedi və suallara cavab verən zamanda bunların hamısını təsdiq elədi. Yəni, İlham Əliyevin gözünün qarşısında bunu dedi ki, biz Azərbaycanın dövlət başçısı ilə Azərbaycanda insan hüquqlarının vəziyyəti ilə bağlı, azad media olan baskılarla bağlı, tənqidçi medianın və tənqidçi ümumiyyətlə cəmiyyətin ayaqda olmasının zərurəti ilə bağlı müzakirələr aparmışam. Və İlham Əliyev də deməli orada medianın qarşısında və cənab Scholz'la Julian Assange-a qarşı Qərb Birliyinin ədalətsizliyindən danışmadı. Beləliklə, deməli, bu tədbirlərin özündən də istifadə edib bir tərəfdən əgər İlham Əliyev hakimiyyəti öz ətrafında o dairənin qapanmasına imkan vermirsə. Onun üçün əlbəttə bu fürsətdir ki, Almaniya kimi ölkədə dalbadal 1-2 ilin ərzində 4 dəfə səfərə gedib, o qapı çıxdı orada. Amma o biri tərəfdən Qərb də bundan istifadə edir. Əlisən vətənlər, Qərb nə məqsədən istifadə edir? Azərbaycandan nəsə almır. Burdan siz bu hökumətin apardığı təbliğata baxmayın. Bizdən alınan nefti qazı
ən yüksək qiymətə Avropa alır. Ən yüksək qiymətə. Biz nefti qazı kimə satırıq? Biz satırıq Gürcüstana, qardaş Türkiyəyə satırıq, Dafke, İsrailə satırıq və Avropaya satırıq. Ən yüksək qiymətə Avropadır bizdən nefti qazı alan. Yəni, bizdən maddi olaraq heç nə istəmirlər. Hansısa bir öz maraqlarını bizdən istəmirlər. Bizdən istədikləri, yəni Azərbaycan dövlətindən istədikləri vətəndaşına insan kimi bax istəyidir. Gedib Rusiyanın köləsi olma, Rusiyanın regionda forpostu olma, insanlarını Rusiyanın planlarına görə o gəncəcik əskərlərini qırdırma. Bunu tələb edirlər bizdən. Və indi onlar da bu cür istifadə edirlər də o dairənin qapanmamasından. Yəni bir tərəfdən əlbəttə siz haqlısınız ki, həmin bax bu COP29 kimi tədbirlər, Almaniyaya səfərlər, Almaniya kansleri ilə görüşlər, digər qərb liderləri ilə görüşlər. Əlbəttə ki, Azərbaycandakı tək adam hakimiyyətinə müəyyən nəfəs verir, tamamilə haqlısınız. Amma o biri tərəfdən o nəfəslik ona görə tıxanmır ki, bütövlükdə Azərbaycanı Rusiyaya qurban verməsinlər. İlham Əliyev Azərbaycanda ikinci Belarus yaratmaq proyektini həyata keçirə bilməsin. Başqa sözlə, bu siyasət taktik olaraq Azərbaycandakı bu tək adam hakimiyyətinə kömək eləyir, strateji olaraq Azərbaycana kömək eləyir. Çünki bu siyasət bir gün tez, bir gün gec Azərbaycan hakimiyyətinin o beynəlxalq qaydalara tabi olmağına gətirib çıxardacaq. Mütləq buna gedib çıxacaq. Başqa yolu yoxdur. Artıq görün, ətrafda o belə deyək, həlqə nə qədər daralır. Azərbaycan hakimiyyətinin dünya birliyinin qəbullədiyi qaydalara uyğunlaşmasının alternativi yoxdur. Ona görə də hesab edirəm ki, bizi mindi məmnun eləməsə də bu siyasət gələcəkdə Azərbaycana işləyəcək. Sonda demək İlham Əliyevin Zelenskini COP29-a dəvət eləməsi və bunun ona nə verəcəyi ilə bağlı sualı da cavablandırmaq istəyirəm. Əlbəttə ki, yenə həmin manevrlərdir. Tamamilə düzgün siz təsbit eləmişsiniz ki, bir tərəfdən tam avtoritar idarə etmə, repressiv idarə etmə həyata keçirilir. Faktik olaraq əsas siyasi məsələlər Kremlinlə, Rusiya ilə koordinasiya olunur, amma belə dekorativ addımlarla, tutaq ki, nə bilim, bir 30 milyonluq Ukraynaya humanitar yardım eləməklə, Zelenskini indi COP29-a dəvət eləməklə, tam da biz Rusiyanın nəzarətində deyilik. Müstəqilik və qərbdən də qırılmamışıq kimi bir mesaj verir. Açıq. Deməli, bu əlbəttə Azərbaycan hakimiyyətinə kömək edir. Əlbəttə ki, Türkiyə ilə xüsusi münasibət də Azərbaycan hakimiyyətinə kömək edir ki, özünü belə təqdim eləsin ki, tamamilə Rusiyanın forpostu deyil. Yəni, baxın, bax bu iki mexanizmdən hal-hazırda İlham Əliyevin əlində qalmış iki vacib mexanizmdir ki, müstəqil siyasət apardığını və qərbdən tam qırılmadığını nümayiş etdirsin. Biri Ukraynaya, Zelenskiyə olan münasibətdir və o məqsədlə o COP29-a dəvət olunur ki, axı bir müddətə bundan əvvəl biz xəbər eşitdik ki, Zelenski Cənubi Qafqaza gəlmək istəyir, Ermənistana gəlmək istəyir, Azərbaycana gəlmək istəyir. O xəbəri də eşitdik ki, Azərbaycan hakimiyyəti bunu istəmir. Əlbəttə ki, Rusiya icazə verməzdi. Amma indi onu biraz belə kompensasiya eləmək istəyir ki, COP29-u da hamı gələcək, Zelenski də o arada gəlsin, amma mən bunu da qərbə belə təqdim eləyim ki, görürsünüz, bəs deyirsiniz ki, mən Rusiyanın orada forpostuyam, hər dediyini eləyirəm, amma Rusiyanın məhv eləmək istədiyi Ukraynanın prezidentini öz ölkəmə dəvət eləyirəm. Deməli, bundan əlbəttə istifadə eləmək istəyir. Amma dediyim kimi, Türkiyə ilə özəl münasibətlərdən də bu məqsədlə istifadə eləyir ki, Türkiyə NATO üzvü ölkədir, amma mənim ən yaxın hərbi partnyorum, ordumuzu biz Türkiyə və dolayısıyla NATO standartı ilə qururuq. Bunların hamısı o mənada kömək edir ki, İlham Əliyevin ətrafında o təcrid həlqəsi qapanmır. Və onun hesabına həmin o qərb liderlərlə ünsiyyətlər qalır. Amma dediyim kimi, bunun müsbət tərəfi də ola bilər perspektivdə. İndi biz görəcəyik ki, bu başlanmış kampaniyalar ona gətirib çıxarsa ki, bircə səylərlə Azərbaycan hakimiyyətinə elə formada təzyiq edilməlidir ki, Azərbaycan hakimiyyəti istəməsə də, heç olmasa birinci mərhələdə yarım demokratiya gəlib çatsın, siyasi məhbusları azad eləsin, başqa fundamental hüquqlara əməl eləsin, sonra da artıq Azərbaycan xalqı özü də prosesə qoşulmaqla Azərbaycanın demokratikləşməsi mümkün olsun. Mən ümidliyəm ki, məhz belə də olacaq.